Müğənni Şəbnəm Qəhrəmanova gizli ana olub. Bu barədə məlumatı xəbərçi az yayıb. Bildirib ki, ifaçı qeyri-qanuni nikahdan ana olub. İş adamı Şəmkirli Fuadla sevgi münasibəti yaşayan ifaçı xanımın oğlu olub. İş adamı Fuad evlidir. İki uşaq atasıdır. Xəbərçi az həm Fuad bəylə, həm də ki, Şəbnəm Qəhrəmanova ilə əlaqə saxlayıb. Şəbnəm Qəhrəmanova xəbəri təkzib edib. Fuad bəy isə xəbəri təsdiq edib. Mən 6-7 aydır o xanımın üzünü belə görmürəm, tövbə. Mənim qeyri-qanuni nikahdan sayını itirmişəm, o qədər uşağım ola bilər ki. DNK deyiləm ki, nə isə təsdiq edim. Mənim namaz qılan gözəl aləm var, iki övladım var. Kimsə reklam olunmaq və ya uşaq dünyaya gətirirsə, özü bilər. Bilirəm, ana olub. Mənim aləmdə, ağsaqqallarım da hər şeyi yaxşı bilir.